Hər il dünyada təxminən 15 milyon uşaq, yəni hər 10 uşaqdan biri vaxtından qabaq doğulur. Yeni doğulmuş uşaqlara nəzarət üzrə Avropa Fondunun təşəbbüsü ilə 2009-cu ildən 17 noyabr beynəlxalq vaxtından əvvəl doğulan uşaqlar günü kimi qeyd edilir. Məqsəd vaxtından əvvəl doğumun təhlükəsi və fəsadları və hamiləliyin vaxtında başa çatdırılması haqqında ictimaiyyəti məlumatlandırmaqdan ibarətdir. Hər bir körpənin doğulması valideynlər və qohum-əqrəba üçün böyük sevincdir. Amma uşağın vaxtından əvvəl dünyaya gəlməsi ailəyə sevincdən çox narahatlıq gətirir. Dünyada hər 10 uşaqdan birinin vaxtından tez doğulması təxminən 30 milyon valideynə bu narahatlığı yaşadır. Belə hallarda həm uşağa xüsusi qulluq və tibbi yardım, həm də anaya psixoloji dəstək tələb olunur. Metanet Quliyeva da belə analardan biridir. Onun sözlərinə görə körpəsi erkən dünyaya gəldiyi üçün sağlamlığı ilə bağlı ciddi problemləri olub. Amma həkimlərin səyi ilə artıq təhlükə geridə qalıb. Hər bir ana kimi mən də çox narahat idim ki, uşaq vaxtından əvvəl dünyaya gəldi. Buradakı xidmətin sayəsində bizim narahatçılığımız nisbətən yox oldu. Buradakı şərait, həkimlər hamısı çox mükəmməl təmin olunub. Metanet Quliyeva Sumqayıt şəhər bir sadə doğum evində müalicə alır. Yenicə təmirdən çıxan doğum evi ən son texnoloji nailiyyətlərə əsaslanan avadanlıq və cihazlarla təchiz olunub. Bunun hesabına istənilən anda hər bir otağı intensiv terapiya palatasına çevirmək mümkündür. Doğum evində vaxtından əvvəl dünyaya gələn körpələrin sağlamlıqlarının bərpası üçün də hər cür şərait var. Burada yeni doğulan uşaqların reanimasiya şöbəsi və intensiv terapiya palatası yaradılıb. Az çəkili kritik və yarımçıq doğulmuş uşaqlar məhz burada həkim nəzarətində saxlanılır. Burdakı şəraitlər çox yaxşıdır. Yarımçıq uşaqlar üçün bəli, hər bir şərait yaradılıb. Həkimlər özləri çox yaxşı uşaqlara baxırlar. Məndə də erkən doğum olmuşdu. Bunun üçün də bizdəki həkimlərimiz bunun üçün uşaqların sağ qalmaq üçün əllərinə gələn elədilər. Uşaqların vaxtından əvvəl doğulmalarının səbəblərinə əsasən hamiləlikdən öncəki hazırlığı, hamiləlikdən əvvəl və hamiləlik vaxtı ananın səhhətində yaranan problemləri aid edirlər. Səhiyyə sisteminin inkişafının, xüsusən perinatal mərkəzlərin və uşaq klinikalarının tikilməsinin, bu sahə üzrə yüksək ixtisaslı həkim kadrlarının hazırlanmasının nəticəsi olaraq ölkəmizdə uşaqların vaxtından tez doğulmasının səbəbləri tədricən aradan qaldırılır. Belə uşaqların fəsadsız sağ qalması faizi də ilbeil artır. Sumqayıt şəhərində yerləşən bir sayılı doğum evi də 2017-ci ilin dekabr ayından perinatal mərkəz kimi perinatal patologiyalı uşaqların özünə qəbul etməklə bu uşaqlara tibbi yardım göstərir. Və bu yardımı göstərməklə biz bu 10 ay içərisində Sumqayıt şəhərində körpə ölümünün 27 promillidən 13 promilliyə düşməsinə nail olmuşduq. Beynəlxalq vaxtından əvvəl doğulmuşlar günü münasibətilə Sumqayıt şəhər bir sayılı doğum evinin təşkilatçılığı ilə keçirilən tədbirdə də ana və uşaqlara göstərilən tibbi xidmətin keyfiyyətinin yaxşılaşdırılmasının dövlətin sosial yönümlü siyasətinin prioritet istiqamətlərindən biri olduğu bildirilib. Şəhərdəki tibb müəssisələrinin əksəriyyətinin əsaslı təmir edildiyi və müasir texnika və avadanlıqla təchiz olunduğu, görülən tədbirlərin nəticəsində ana və uşaq ölümünün bir neçə dəfə azaldığı vurğulanıb. Samir Səfərov, Rövşən Ağalarov, Təranə İzyatzadə, Xəbərlər.